Hər həftə bu qidanı yeməlisiniz. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Yediyimiz qidaların sağlamlığımız üçün nə qədər faydalı və ya zərərli olduğunu heç düşünmüsünüzmü? Pəhriz əslində sağlamlığınız üçün bir sərmayədir. Bugün dünyada geniş yayılan və əsas ölüm səbəblərindən olan onkoloji xəstəliklər riskini azaltmaq üçün müntəzəm olaraq bəzi ərzaqları yemək lazımdır. Xərçəngdən əziyyət çəkən insanlar ölümdən qurtulmaq üçün son çarəni xalq təbabətində görürlər. Bəzən onlar buna o qədər inanırlar ki, faydası inanılmaz nəticə verir. Ən əhəmiyyətli sağlamlıq problemlərindən biri olan xərçəngdə qidalanma tərzinin çox əhəmiyyətli rolu var. Burada qəbul etdiyiniz miqdar qədər nə yediyiniz də önəmlidir. Qida vərdişi ilə bəd xəstəli şişlər arasında birbaşa əlaqə var. Bu səbəbdən də bu ağır xəstəliyə yoluxmamaq üçün mümkün qədər faydalı qidalar qəbul etmək gərəkdir. Bu qidalardan ən faydalısı və hər həftə müntəzəm yeyilməsi xərçəngə qarşı ən effektiv mübarizə aparan brokolidir. Bir çoxumuzun sevmədiyi tərəvəz olsa da, brokoli olduqca faydalıdır. Torpağın bütün vitamin və mineralları brokolinin tərkibində var. A, C vitaminləri ilə yanaşı, folik turşu, lif kalsium, kükürt və antioksidant baxımından zəngindir. Aparılan araşdırmalara görə xərçəngli hüceyrələrin böyüməsini 70% azaltdığını, eyni zamanda hüceyrələrin sayını da kiçildərək tamamilə əngəllədiyi müəyyən olunmuşdur. Mütəxəssislər buna görə də həftədə 2 dəfə brokoli yeməyi tövsiyə edir. Kükürt maddəsi iltihab əmələ gəlməsinin qarşısını alaraq damar divarlarını genişləndirir. Bu da tıxanma kimi sağlamlıq problemlərini aradan qaldırır. Qan axışı bu sayədə normala qayıdır və ürək xəstəlikləri riskini böyük miqdarda azaldır. Çox nadir tapılan B6 vitamini baxımından olduqca zəngin olan bu qida kök hüceyrələrini yeniləyir. Xüsusilə dəri altındakı hüceyrələri yeniləyən bu vitamin dəri və saç tökülmələrinin qarşısını alır. Həftədə 4 dəfə bir kasa brokoli yeyərək sebum adlı maddənin ifrazını artıra bilərsiniz. Sebum parlaq və hamar cild və saça sahib olmağını təmin edir. Bədənə yerləşən qalıntı və artıqlarla ortaya çıxan bu toksinlər enerji miqdarını azaldır. Antioksidant baxımından güclü olan brokoli qısa zamanda sizi toksinlərdən azad edəcək, immunitet sisteminizi gücləndirəcək. K vitamini qaynağı olan brokoli beyin sağlamlığını da dəstəkləyir. K vitamini beynin qabiliyyət və qavrama bölümünü gücləndirir. Unutqanlığı bununla birlikdə stres və depressiya faizini də azaldır. Mütəxəssislər nizamlı olaraq brokoli yeməyin irəli yaşlarda yaddaş itkisinin 80% azaltdığını müəyyən ediblər. K və B vitamini sayəsində cildi hər cür zərərli hüceyrələrə qarşı qoruyur. Elastik formasını gücləndirərək yaşlanma və qırışıqların əmələ gəlməsini dayandırır. Gözün ehtiyacı olan A vitaminini artırır. Bununla birlikdə gözün zəif işıqda belə daha net görməsini təmin edir. Yüksəklik və düşük kaloriya sahib olduğu üçün dieta siyahları ən başda gəlir. Eyni zamanda da kalsium baxımından da zəngin olduğundan sümük inkişafını da gücləndirir. Dəyərli izləyicilər, tərəvəz və meyvələrin qəbuluna önəm verməliyik. Gündə ən azı 3-5 porsiya meyvə tərəvəz yeyilməlidir. Nə qədər çox rəngli meyvə və tərəvəz yeyirsinizsə, bir o qədər çox antioksidan qəbul edirsiniz. Həmişə daha tünd rəngli meyvə və tərəvəzlərə üstünlük verin. Pazı, ispanaq və kələm kimi tünd yaşıl tərəvəzlərin qəbuluna diqqət yetirin. Nar və qaragilə kimi tünd qırmızı qidalar, ərik, yer kökü və balqabaq kimi tünd sarı narıncı, bənövşəyi qidalar, məsələn, göyərtilər, sarımsaq və soğan kimi ağ olanlar tövsiyə olunur. Dəyərli izləyicilər, unutmayaq ki, düzgün və balanslı qidalanma insan sağlamlığının başlıca meyarlarından biridir. Orqanizm funksiyanı normal yerinə yetirməsi üçün lazım olan enerjini zəruri mikro və makro elementlərlə zəngin qidalar vasitəsilə almalıdır. Göyü yeri xəlq edən Allah bizlərin qarşısına saysız hesabsız nemətlər sərmiş, özümüzə də şüur və ağıl vermişdir. Bu gözəl nemətlərdən düzgün istifadə etmək hər birimizin borcudur. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək, Allah amanında.